Qədim Nizami yurdundan xəbər veririk. Gəncə Dövlət Filarmoniyasının səhnəsində Azərbaycan peşəkar musiqisinin banisi Dahi Üzeyir Hacıbəylinin Leyli və Məcnun operası nümayiş olunub. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı aktyorlarının təqdim etdiyi dünya şöhrətli əsər böyük anşlaqla keçib. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı solistlərinin xor kollektivinin iştirakı və orkestrinin müşayiəti ilə təqdim olunan operada baş rolları xalq artisti Mənsum İbrahimov və xanəndə Arzu Əliyeva ifa ediblər. Bu Mənsum İbrahimovun Məcnun rolunda 140-cı tamaşası idi. Bu tamaşanın yaranmasının 110 illiyi və təbii ki, bu gözəl Gəncəmizdə yeni inşa olunan möhtəşəm filarmoniyanın səhnəsində bax bu əsəri, bu obrazı ifa etmək mənim üçün çox qürur vericidir. Ona görə ki, bu çox tələbkar Gəncə tamaşaçıları qarşısında çıxış eləmək əlbəttə ki, çox məsuliyyətdir. Mən çox böyük fəxr hiss edirəm ki, bugün mənə qismət oldu. Məhz 40 ildən sonra ilk dəfə Leyli və Məcnun yenidən Gəncə Dövlət Filarmoniyasında səhnəyə qoyuldu və burada Leyli obrazını mən öz ustadım Mənsum İbrahimovla bərabər Məcnun obrazını da Mənsum müəllim ifa edirdi. Qarşılıqlı şəkildə Leyli və Məcnun obrazını insanlara təqdim etdik. Dahi bəstəkar Üzeyir Hacıbəylinin Leyli və Məcnun operası 1907-ci ildə qələmə alınıb. Klassik ədəbiyyatımızın ən gözəl nümunələrini yaratmış görkəmli şair Məhəmməd Füzulinin eyni adlı poemasının motivləri əsasında yazılan opera ilk dəfə 1908-ci ildə səhnəyə qoyulub. 110 yaşlı əsər muğam operası olaraq dünya mədəniyyəti tarixində ilklərdəndir. Leyli və Məcnun tamaşası tək Bakıda yox, dünyanın bir neçə ölkəsində oldu. Biz bu yaxınlarda onu Qətərdə, Ərəbistanda göstərdik, Türkiyədə göstərmişik, başqa ölkələrdə göstərmişik və hər yerdə də böyük sevgi ilə qarşılanıb, məhəbbətlə qarşılanıb, çünki əsər doğrudan da möhtəşəm bir əsərdir. İki saat davam edən səhnə əsəri tamaşaçılara zövq dolu anlar yaşadı. Büyük ləzzət aldım. Həm ifacıları, həm rejissörü çox güzel temaşa ettiler. Gencede bu operatı göreceğim hiç tahmin etmezdim. Ayağımıza geldi. Ne mutlu ki biz de Gencelilere bugün Gence Filarmonisi'nde bu Türk dünyasının hatta Müslüman şarkı dünyasının ilk operatını izlemek. Gence sakinlerine bu güzel binada Leyli Məcnun operasına baxmaq qisməti mənə də qismət oldusa nə gözəl bizim halımız. Həqiqətən də Leyli Məcnun operası həm dəyərli əsər, həm də belə gözəl bir binanın içərisində, belə əzəmətli Gəncə şəhərində, belə bir gözəl əzəmətli binanın içərisində keçirilməsi hamını sevindirdi. Baxdım, çox böyük zövq aldım. Qafqazın ilk operası idi ki, Azərbaycanda tamaşaya qoyulmuşdu. Bunu da Gəncə şəhərində baxmaq çox başqa bir hiss idi. Şərq dünyasının ilk operası olan Leyli və Məcnun operası bir əsrdən çoxdur ki, səhnədən düşmür. Böyük mənəvi təsir gücünə malik, insanlara ülvi məhəbbət hissi aşılayan, zövq yaşadan bu möhtəşəm operanın yekununda səslənən tamaşaçı alqışlar bunu bir daha təsdiqlədi. Əhməd Qədiroğlu, Səbuhi İbrahimov, Orxan Qasımlı, Səidə Şəfiyeva, xəbərlər.